Axşamınız xeyir dostlar. Hər gecə bir nağıl dinləməkdən yorulmadınız ki? Elə isə keçid alaq növbəti nağılımıza. Bu axşam sizə latışların çöl qazları niyə cərgə ilə uçurlar adlı nağılını danışacağam. Kəndlərin birində göl kənarındakı tarlalarda lobya yetişdirirdilər. Bərəkətli torpaq bol məhsul verir, kənd cəmaatı da xoşbəxt yaşayırdı. Bir gün kəndlilərdən biri bostanda təzə lobya toxumu əkəndə heyvanların əkini dağıtdığını görür. Yerdəki ayaq izlərindən tərəvəzlərin vəhşi kimi tapdandığı məlum olurdu. Həmin gecə kəndli əkini hansı heyvanın bu hala saldığını öyrənmək üçün kolların arasında gizləndi. Hava qaralandan sonra bostana bir sürü çöl qazı uçub gəldi. Qazlar haykü ilə qarınlarını doyurmağa, kəndlinin əziyyətlə yetişdirdiyi paxlaları əzib çeynəməyə başladılar. Bostan sahibi çox qəzəbləndi. Görəsən, nə edə bilərəm? Deyə düşünməyə başladı. Daş atsam bəlkə birini tuta bilərəm, amma qalanları uçub gedəcək. Əlimə çubuq alıb qovsam da vəziyyət dəyişməyəcək. Bir hiylə işlətməliyəm. Ertəsi gün səhər evindən bir qab bal və bir şüşə şərab gətirdi. Şərabla balı lobyalara qarışdırıb bir qaba yığdı. Qabı da bostana qoydu. Axşam çöl qazları yenə gəldi. Amma bu dəfə heç lobyaları qoparmaq üçün özlərinə əziyyət vermədilər. Onlar üçün qoyulmuş şərablı, ballı lobyadan doyunca yeyib sarxış oldular. Hamısı bostanın bir küncündə yıxılıb qaldı. Kəndli də elə bunu gözləyirdi. Gizləndiyi yerdən çıxıb sərxoş qazları bir-bir tutdu. Qaçmasınlar deyə ayaqlarını bir-birinə bağladı. Sonra da qazları kəsməyə bıçaq götürmək üçün evinə getdi. Bu vaxt qazlar yavaş-yavaş özlərinə gəldilər və nə baş verdiyini anladılar. Kəndli əlində bıçaqla qaydanda bütün qazlar qorxub həyəcanla qanad çırparaq havaya qalxdılar. Amma onların bağlandığı ipdən tutan kəndli də havaya uçdu. Meşələrin, göllərin üzərindən keçdilər. Kəndli qorxu içində tullanmağa bir yer axtarırdı. Axırda saman tayasını görüb hoppanıb özünü xilas etdi. Ağır yükdən azad olan qazlar daha yüksəyə uçmağa davam etdilər. Amma ayaqları bir-birinə bağlı olduğundan o gündən sonra cərgə ilə uçmağa başladılar. Bu axşamki nağılımızın da beləcə sonuna gəldik. Növbəti axşam yeni bir nağılla qarşınıza gələcəyik. Amma siz hansı nağılı dinləmək istəyirsinizsə, mütləq şərhlərdə bizimlə bölüşün.